Salam əziz tamaşaçılar, Zamanın Çağırışı növbəti buraxılışı ilə qarşınızda. Bugün Azərbaycan və İslam dünyası üçün əhəmiyyətli olan İslam həmrəliyi oyunlarından bəhs edəcəyik. Birincisi Məkkədə 2005-ci ildə, üçüncüsü 2013-cü il İndoneziyada və nəhayət paytaxt Bakımızın ev sahibliyi edəcəyi İslam həmrəliyi oyunlarına artıq 2 gün qaldı. Biz bugün İslam həmrəliyi oyunlarının təşkili, eləcə də onun dövlətimiz üçün əhəmiyyəti və təbii ki, idmanın İslamdakı yerindən danışacaq. Studiyamızın qonaqları Milli Olimpiya Komitələri ilə əlaqələr üzrə baş menecer Pərvanə xanım Məmmədova və Qafqaz Müsəlmanları İdarəsinin sədr müavini Hacı Fuad Nurullah. Xoş gördük sizə, hörmətli qonaqlar, bugünkü verilişimizdə. Bugün İslam Əmrəliyi oyunları haqqında danışacaq. Onların həm dini tərəfdən və eləcə də təşkilatı cəhətdən bəzi məqamlarına toxunacaq. Lakin əməkdaşlarımız bir video çarx hazırlayıb. Gəlin o çarxı izləyək. İslam Əmrəliyi oyunlarının qısa bir tarixçəsinə nəzər salaq, daha sonra söhbətimizə başlayaq. İdman insan həyatının ayrılmaz bir hissəsidir. Ona sərf edilən zaman insana sağlam həyatı və fiziki gücü qazandırır. İdmanın insana qazandırdıqları bununla da kifayətlənmir. Peşəkar idmançı qatıldığı yarışlarda ölkəsi üçün böyük uğurlar qazana və öz bayrağını digər ölkələrdə ən yüksəklərə qaldıraraq bütün dünyaya tanıda bilir. Bütün bu amillər idmanın İslam dini tərəfindən xoş qarşılanmasına səbəb olur. Bəzi din alimlərinin fikrinə görə, idman hər bir insan üçün xeyirli işdir. Lakin müəyyən qaydalara əməl etmək şərti ilə. O qaydalar ki, bugün bəzi idman növlərində müxtəlif qüvvələr tərəfindən məqsədli şəkildə pozulur. Məhz bu yolla idmanın İslamdan uzaqlaşdırılmasına çalışılır. Müəyyən ölkələrdə idman oyunları ilə bağlı mərclərin təşkil olunması, yoldaşlıq görüşlərini qanla sonlandıran maraqların yaradılması bu səbəblərdən bəziləridir. 2005-ci ildə start götürən İslam həmrəliyi oyunlarının təşkili bütün dünyaya idmanın insana və insanlığa bəxş etdiyi dəyərləri şəffaf şəkildə nümayiş etdirdi. İlk dəfə Məkkədə keçirilən İslam həmrəliyi oyunları 2009-cu ildə İranda keçirilməli olsa da, bu tarix 2010-cu ilə ertələndi. İranla Ərəb ölkələri arasında baş verən anlaşılmazlıqlara görə İslam həmrəliyi oyunlarının ikinci dəfə keçirilməsi baş tutmadı. 2013-cü ildə 41 ölkənin iştirakı ilə 3-cü İslam həmrəliyi oyunları İndoneziyada baş tutdu. 4 ildən bir keçirilən, İslam ölkələri üçün xüsusi əhəmiyyət daşıyan və digər ölkələrə birliyin, qardaşlığın, əminamanlığın nümunəsini təşkil edəcək İslam həmrəliyi oyunlarına bu dəfə Azərbaycan ev sahibliyi edəcək. Prezident İlham Əliyevin 2017-ci ili İslam həmrəliyi ilə elan etməsi bu oyunların nə qədər əhəmiyyətli olmasından xəbər verir. İslam həmrəliyi oyunlarının ölkəmizdə böyük uğurla keçiriləcəyini əminliklə ifadə edən Azərbaycan Respublikasının birinci vitse-prezidenti Mehriban Əliyeva bildirib ki, bu oyunlar Azərbaycan tarixində böyük bir qələbə kimi qalacaq. Qeyd edək ki, İslam həmrəliyi oyunlarının keçiriləcəyi növbəti ölkə Türkiyə olacaq. Sujeti izlədik, hörmətli qonaqlar. Hacı, istərdim sizlə başlayaq. İslam aləmində ümumiyyətlə idmana olan münasibət necədir? Yəni, konkret olaraq uyğun və təzadlı məqamlarından istərdim bizə danışasınız. Biz Allahın insanlığa verdiyi dəyərlərə diqqət yetirəndə görürük ki, elə dinimiz adı İslam, İslam sözünün özünün mənası və sağlam həyat tərzi. Gözəl yaşam, bircə, həmrəy olmaq. Yəni, bütün bu deyilənlər hamısı İslamın öz adında vəhdətdir. İslamda olan, müsəlman olan bir fərdin gün ərzində, yəni bu bədəninin sağlamlığı üçün hansı hərəkətləri nə formada etməsi üçün yəni vacibi olan dini ibadətlərimiz var, ayinlərimiz var. Əgər biz namaza diqqət yetirsək, görərik ki, 5 namazı insan qılırsa, sübh vaxtından başlayır və günün müəyyən vaxtlarında zöhrün vaxtı, yəni günorta vaxtı, sonra əsrin vaxtı və günortanın keçəndən sonra olan vaxt ta gün batana qədər və gün batan vaxtı, yəni qurubun vaxtı, gecə vaxtı qılınan namaz, yəni bu bədənin müxtəlif formada hərəkətləri və bütöv bədənin hərəkətinə başlamamışdan qabaq, hətta onun yəni hazırlığı da burada şərtlərdən biridir.
Hacı, bəs İslam təzadlı məqamlarını İslam, inkar eləyirmi idmanı müəyyən məqamlarda? Bu gün müasir idmana olan münasibətin deyim ki, bədənin sağlamlığını İslam qoyur ortaya. Yəni bu hər hansı bir hərəkətlər, ibadətdə onları edərək günün müəyyən vaxtlarında və bu artıq bədən hazırdır sağlamlığını mütəmadi qorumağa və hazır olmağa. Və bir də məsələn kütləvi şəkildə elə idman növləri təşkil olunsun ki, yəni və bu xalqları birləşdirsin, məsələn insanları vəhdətə gətirsin, qardaşlığa gətirsin, dostluğa gətirsin. Bu bugünkü idmandır. İslam buna qarşıdırmı ya bunu dəstəkləyir? Əlbəttə İslam bunu dəstəkləyir. Sadəcə İslamın necə sujetdə göründüyü kimi. Məsələn baxdıq, İslam nəyin əleyhinədir? Bir idmanın növündə əgər o idmanı qumara çevirirlərsə və onda qan qadalar var və kiminsə fiziki sağlamlığını məqsəddir. Ola bilər istisna hal, bəzən idmanda hər hansı bir hallar güləşdə və yaxud başqa növlərdə baş verir, məsələn, zədələr baş verir, bu başqa-başqa istisnalardır. Amma idmanda bəzən idmandan su istifadə edilir, məqsəd yönümlü olur ki, məsələn, müəyyən insanlar, müəyyən şərtlər daxilində kimsələrsə vuruşdururlar və bunları qarşı-qarşıya gətirirlər və qazanc əldə edirlər. Bir tərəf müəyyən məbləği ortaya qoyur, başqa tərəf müəyyən məbləği ortaya qoyur və burada müəyyən alverlər, ticarətlər nələr gedir. İslam bunun əleyhinə və bir də məsələn bunu dünyada bütün yəni millətlər qəbul etməyən bəzi məsələn yad idman növləri, yəni formaları da bunlar təşkil edənlər var ki, biz sonradan bilirik ki, məsələn bunlar kimsənin iki tərəfin qarşı-qarşıya, yəni idman adına vuruşdurulmasıdır və hətta ölümə kimi məqsəd budur ki, bir tərəf bir tərəfi tam evet. şəkildə aradan çıxarsın və məhv etsin. Bu, İslam bunu qəbul etmir. Hacı, bir məqam şəxsən mənə çox maraqlıdır. İndi hal-hazırda İslam oyunları keçiriləcək və ölkəmizə evet. müxtəlif ölkələrdən təbii ki, xanım idmançılar da gələcək. İslam oyunlarında bu xanımların, biz bilirik ki, yəni İslam ölkələrində hicab, bəzi ölkələrdə xüsusilə yəni xanımlar hicabda olurlar. Bəs xanım idmançıların hicabsız idmanda yarışmaları doğrudurmu, yoxsa İslamın müəyyən istisnaları var? Məsələn, bu günləri bu məsələlərə bir mənalı yanaşmırlar. Bəzi ölkələr var, yəni İslam ölkələri var. Onlar yəni bəzi idman növlərində qadınların orada olmasını qəbul etmirlər. Etmirlər. Məsələn, bu gün bir çox ölkələr var. Məsələn, amma bəzi növləri qəbul edirlər. Elə istər Pakistan olsun, İran olsun, ya qeyri olsun. Məsələn, futbolda onlara müəyyən geyim forması təşkil edirlər. Onların komandaları var. Amma bədənin tam şəkildə, yəni qadının görünən şəkildə və o idmanda onun görünməsi və təbii ki, iştirakı bir çox ölkələr var. Hətta buna hələ ki, getmirlər. Amma müəyyən şərtlər daxilində, məsələn, qadınlar təbii ki, geyim formasına əgər İslam hədd və hududlarında, yəni icazə verilən səviyyədə istər tenisdə olsun, istər məsələn başqa idman növləri var, qaçışda və ya qeyrisində mümkündür ki, və bəzi növlərdə qadınların orada iştirakını icazə vermir bəzi İslam ölkələri, amma əksəriyyətində bu günləri icazələr var və çalışırlar ki, idmana qadınları da cəlb edə bilsinlər. Çox gözəl, Pərvanə xanım. Elə İslam oyunlarına dini tərəfdən yanaşmışkən, bu işin içində olan bir şəxs kimi, bugün Təşkilat Komitəsinin nümayəndəsi olaraq sizə də bu sualı ünvanlamaq istəyirəm ki, İslam oyunlarına sizcə dini çərçivədən yanaşmalıdırlar təkcə? Bu tək bir idman tədbiri deyil, bu daha geniş, bu mənəvi, mədəni, bir siyasi bəlkə də olan bir tədbirdir ki, bu ölkəmiz üçün çox önəmlidir. O ki, qaldı idmanla bağlı olan, məncə... Siz dünya inkişaf edir, yeniliklər, yeni yanaşmalar olur hər bir fikirlərə və bugünkü gündə baxsanız ki, o Ərəb ölkələrindən gələn atıcılıq deyək də üzrə bir nümayəndə qadındırsa və yaxud üzgüçülükmü və yaxud yəni hər hansı bir o növ idman növləri var ki, bəlkə İslamda bu qəbul olunmaz idi. Amma bugünkü gündə bunu eləyirlərsə və bununla da bəlkə İslamın müasir dünyaya inteqrasiyası və onu daha yaxşı İslamın ən yaxşı tərəflərini, düzgün tərəflərini yox göstərirlərsə mən
Məncə bu çox önəmlidir. Bəli, Hacı vurğuladı kimi, təbii ki, İslamın müəyyən istisnaları var. Təbii ki, çərçivə daxilində sərhədi keçməmək şərti ilə. Hörmətli qonaqlar, əməkdaşlarımız İslam həmrəyliyi oyunları ilə bağlı şəhər sakinləri arasında bir sorğu apardı. Onların münasibətini öyrəndik. Gəlin o sorğunu izləyək, çünki məhz növbəti bizim söhbətimizin davamı bu sorğu ilə bağlı olacaq. Dinmə. Mədəniyyət baxımından ta qədimlərdən dostluq münasibətimiz olan ölkələrlə birgə həmrəy olaraq bu idman yarışlarının keçirilməsi Azərbaycan istər beynəlxalq aləmdə istərsə də müsəlman ölkələrində daha dərindən tanınmasına gətirib çıxarıb. Turizm İslamska Olimpiada bu Prosvetaniye. İslam oyunlarının bizim ölkədə keçirilməsi birinci növbədə ölkəmizin turizm sahəsi üçün müsbət aldır. Və mənim fikrimcə təşkil olunan bu cür tədbirlər xalqlar arasında dostluq yaradır. İstisno mnogo turizma, Prosvetaniye turizma v gorodze Baku. Birincisi ümumi inkişafa müsbət təsir göstərəcək. İkincisi bizim bu turizm məsələlərinə çox böyük onun əhmiyyəti var. Olduqca çox turistlər gəlirlər, şəhərimizi görürlər, özümüzü görürlər, görürlər ki, biz necə insan adamıq, vətənpərvərik, qonaqsevən adamıq. Sonradan restoranlar, kafelər işləyir, mağazinlər işləyir, bu hamısı iş yerləridir də. Cəmaat işləyir, cavanlar işləyir, maaşları gəlir, əlbəttə bizə xeyri var onun. Xeyri çox olacaq. Birinci ona görə ki, dövlətimiz daha başqa dövlətlərdə tanınacaq. Turizm daha da genişlənəcək. Avropa oyunları olsun, digər müsabiqələr mi deyim, yarışlar mı deyim, hər formula olsun. Yəni bunun nəinki bizim ölkə, heç bir ölkəyə problem, pis bir nəticəsi yoxdur. Çünki ölkəmizdə turistlərin sayı günü-gündən artır. Ölkəmiz tanınır. Azərbaycanda İslamın həmrəyliyi oyunları həm ölkənin yaxşı tanınmasına kömək edəcək, həm iqtisadiyyat, həm də yəni dostluq rəmzidir. Bildiyiniz kimi Ərəb ölkələrində biraz maddi cəhətdən yüksəkdir. Ona görə maddi cəhətdən bizə ölkəmizə çox böyük təsir olur. Mədəni cəhətdən o iqtisadi eləmək istəmirəm, amma belə yəni öz mədəniyyətimiz onlardan daha yəni yüksəkdir. İnanmıram ki, bizə müsbət nəsə versinlər. Ola bilər bəlkə, amma o qədər də yox. Ölkəmiz bildiyimiz kimi bir çox tədbirlərə ev sahibliyi eləyir. Yəni bunu həqiqətən çox layiqli bir şəkildə həyata keçirir. İndi hal-hazırda da İslam oyunları yaxınlaşır və bizim üçün bu çox müsbət haldır ki, ölkəmizdə bu cür beynəlxalq tədbirlər keçirilir. Eyni zamanda turizm inkişaf eləyir, eyni zamanda ölkəmiz idman ölkəsi olaraq bütün dünyaya tanınır. Yəni bunu müsbət dəyərləndirirəm. Sürəti izlədik, vətəndaşların fikirləri ilə tanış olduq. Pərvanə xanım, fikir müxtəlifliyi elə də çox səslənmədi. Hər kəs iqtisadiyyatın inkişafını, turistlərin bura gəlib, dükanların və yaxud da digər yəni, mənfəət qazanacağımızı bizim düşünür. Sizcə, həqiqətən bu belədir? Nəyə görə biz iqtisadi cəhətdən yanaşırıq bu məsələyə? Çox maraqlı idi mənim üçün bunu eşitmək. Əslində, bilirsiniz, belə baxsanız, psixoloji tərəfdən bu insani düşüncədir də, bu istehlakçı tərəfindən yanaşırlar insanlar. Məncə siz bu sorğunu bir daha oyunlar keçiləndən sonra keçirsəniz və görəcəksiniz ki, necə fərqli düşüncələr olacaq. 57 ölkədən demək olar ki, bizim atletlərimiz gəlir. Nümayəndə heyətləri gəlir və hər bir ölkədən də heç olmasa atletlərin, idmançıların valideynləridir, qohumlarıdır, onlara dəstək olan insanlar gələcək. Görün, burada dünyanın dörd qitədən artıq bu qədər insanlar bu ölkəyə gəlirlərsə və onlar bizim insanlarla, bizim Azərbaycan vətəndaşları ilə hər hansı bir formada təmasda olacaqlar. Burada bilirsiniz, çox önəmli məsələlər var. Mədəniyyətlərin bir-birlərindən öyrənilməsi. Burada bir neçə məqamlar var qazanc baxımından. Tək turizm deyil. Burada biz qazanacaq təcrübədən. Ora bilirsiniz nə qədər investisiya olmuşdu bizim insanlara, bizim işçilərə, onların təlim baxımından, onların yeniliklərin götürülməsi, ümumiyyətlə oyunların necə keçirilməlidir və s. Yəni o bir yəni o təcrübə bizdədir və bugünkü gündə biz İslam oyunları çox rahatlıqla deyərdim ki, daha professional bir qrupla biz onu işləyirik, öz yerli işçilərlə bağlı. Siz elə ən xırda məqama toxunsaq, bəlkə də heç kim buna yəni elə də gözə çarpmır, amma
5000-ə yaxın nümayəndə heyəti gəlir təşkil ediniz. Və 5000-ə yaxın nümayəndə heyətinin ən azı bu ölkədə bir xatirə olaraq şəkil çəkməsi, bir bizim tarixi abidələrimizi gəzib görüb və onu gedib ölkəsində danışması belə, bu artıq mədəniyyətlər arası, belə deyərdim, ticarət əlaqələri hətta deyərdim buna. Hacı, soru haqqında sizin də fikirlərinizi almaq istəyərdim. Mən soru haqqında bir tərəfli yox. Təbii ki, bu sorğu, indi sorğuya cavab verən yeniyetmə, cavan, orta yaşlı, müxtəlif yaşda olan insanlar var idi. Bugün, bugünkü zamanda, yəni bugün qanların töküldüyü şərq dünyasında, İslam dünyasında müharibələrin getdiyi bir vaxtda Azərbaycanda belə bir sülhpərvər bir yəni oyunların olması, addımların atılması əlbəttə ki, İslam adı üçün, İslam dünyası üçün böyük şərəfdir. Böyük ləyaqətdir, böyük yüksəlişdir və də bu da ölkəmizin adınadır, ölkə rəhbərliyin adınadır və təbii ki, hətta biz Qafqaz müsəlmanları idarəsi olaraq bir çox İslam ölkələrinin din nümayəndələrini burada dəvət edir. Onlar yarışlarda iştirak edəcəklər və burada qardaşlıq vəhdəti, qardaşlıq birliyi və biz bunun üçün bütün varlığımızla çalışırıq ki, dövlətimizin tanınması üçün, dövlət-din münasibətlərinin Azərbaycanda vəhdəti, qardaşlığı və təsəvvürlə bir çox məzhəb və təriqətlərdən olanlar gəlir İslam dünyasına bura gəlir. Bir çox incə məqamları çoxu bilmir. Biz onları təşkil edəcək, məscidlərimizə aparacaq, Azərbaycanın inkişafını görəcəklər, Azərbaycan dövlətinin bugünkü tərəqqisini görəcəklər və cavan bir dövlət olaraq bu az bir zamanda görürüz nələrə nail olması, əlbəttə biz üçün baş ucalığıdır, fəxirdir və ümumi olaraq insanlıq üçün böyük bir dəyərdir ki, bugün biz dünyaya, insanlığa, mədəniyyətlərə öz mədəniyyətimizi qovuşdurmuş olur. Doğrudur. Pərvanə xanım, hal-hazırda yəni iştirak edəcək ölkələrin sayı və hazırlıqlar hansı yəni yerdədir hal-hazırda? Nə kimi hazırlıqlar görünür? Çünki oyunlar artıq bir neçə gün qalıbdır. İstərdim bu son məlumatları da bizə verərdiniz. Biz tamamilə hazırıq. Bir Hacı Fuad çox önəmli məqamlara toxundu və hansı baxımdan Azərbaycan təbliğ olur. O birisi tərəfdən də çox, yəni ən başda bugünkü gündə indi biz hansı məqam deyə bilərik ki, professional komanda olaraq biz hər bir tərəfdən hazırıq. Hazırdır bizim obyektlərimiz, bilirsiniz, 17 obyektlər var. Hansı ki, bizə Avropa oyunlarından qalıb. Bilirsiniz, o Avropa oyunlarının Azərbaycanda keçirilməsindən sonra o qədər investisiya olmuşdu. Bütün o yüksək standartlara, deməli, olimpiya oyunlarının keçirilməsinə, bəlkə də belə yüksək standartlara uyğun olaraq obyektlər ki var. Onlar hamısı bugünkü gündə tam hazırdılar. Bizim atletlər kəndimiz var ki, harada biz bütün bu gələn nümayəndələri biz orada yerləşdirəcəyik. 57 ölkədən idmançılar bugünkü gündə iştirak edirlər bizdə. Deməli, bu İslam Həmrəliyi oyunlarında 3000-ə yaxın idmançıdır, 3000-dən biraz artıq idmançıdır, 5000-ə yaxın deməli, nümayəndə heyəti. Və onların biz hamısını atletlər kəndində yerləşdiririk. Çox gözəl. Hacı, sonda bəli. Bir şey də mən yaddaşımdadır, qeyd eləmək istəyirəm. Burada önəmli və çox faydalı olan bir nüans da var, bir məqam da var. Azərbaycan torpağı 20% işğaldadır, bilirik. Görürsünüz. Məsələn, mənfur düşmən öz murdar niyyətini dünyaya çatdırmaq üçün var gücünlə çalışır. Məsələn, idman oyunlarının Azərbaycanın keçirilməsi o deməkdir ki, biz müharibə istəyən xalq deyilik, biz sülh sevərik. Və gələn insanlar görəcək ki, bu təmas qurur. Azərbaycanın torpağına, coğrafi şəraitinə maraqlanacaq bu insanlar. 60-a yaxın ölkənin insanı gəlir bura bu günləri. Təsəvvürlə və bizim haqq səsimizi bunlar burada bilərək, real olaraq, məsələn, öz gözlərilə görəcəklər və maraqlanacaqlar və biləcəklər, duyacaqlar. Bir var ki, kimsədən nəsə eşitsinlər, yox. Bunu reallar görərək, bilərək və öz vətənlərinə qayıdaraq və multikulturalizm məktəblərinin yaranması ki, Azərbaycanda var bugün qış məktəbi, yay məktəbi və bir çox ölkədən tələbələr bura gəlirlər və burada məktəbdə iştirak edirlər və bunlar gedəndə baxın öz ölkələrinə və bizim Azərbaycanımızın həqiqətlərinə bağlı məqalələr yazırlar, həqiqətləri o da aşkar edirlər və biz bunlara artıq addımlar atmışıq, bu bizim uğurlarımızdır. Elə bu İslam oyunlarının da keçirilməsində Azərbaycan həqiqətləri, Qarabağ həqiqətləri də
önəmə çəkiləcək və dünya insanına düzgün çatdırılacaq. Bu hər tərəfli böyük bizim qazancımız. Bu böyük bir siyasi bir yəni qazancdır, uğurdur və bunun üçün də biz fəxr edirik. Elhamdülillah. Çox gözəl. Təşəkkür edirəm sizə, Pərvanə xanım. Hacı, gəldiniz, bugün suallarımızı cavablandırdınız, həm söhbət olduq. Ümid edirəm, tamaşaçılar əldə olunan informasiyadan bəhrələnəcəklər İslam Əmrəli oyunları haqqında. Öməli tamaşaçılar, studiyamızın bu iki qonaqları Qafqaz Müsəlmanları İdarəsinin sədr müavini Hacı Fuad Nurullah və Milli Olimpiya Komitələri ilə əlaqələr şöbəsinin baş meneceri Pərvanə xanım Məmmədova idi. İslam mənəvi sağlamlıqdır. İdman isə fiziki sağlamlıqdır. Sağlam bədəndə sağlam ruh olur. Təbii ki, ata-babalarımızdan qalan bu ifadə bizim doğru yolda olduğumuzu göstərir. Bugün iqtisadi, siyasi qüdrəti ilə dünyada öz sözünü deyən Azərbaycan idman ölkəsi kimi də tanınır. Təbii ki, bu cənab prezidentin uğurlu siyasəti nəticəsində əldə olunan bir nailiyyətdir. Hörmətli tamaşaçılar, irqindən, dinindən, milliyyətindən asılı olmayaraq bütün idmançılara uğurlar arzu edirik. Gələn görüşlərə qədər sağ olun.